Deməli, kublarda ümumi birinci qaydalar nədir? Onları deyək, sonra başlayaq misalın həllinə. Deməli, birinci növbədə bilmək lazım ki, kublarda qarşı-qarşı üzlər var. Onlar heç vaxt bir-birinə toxuna bilməz. Yəni, bu T var ha. T yuxarıdan A'ya toxuna bilər, deyəcəm. Aşağıdan H-a toxuna bilər. Soldan P-yə, sağdan K-ya. Amma bir dənə B-yə toxuna bilməz. P K'ya toxuna bilməz. A da aşağıdakı H-a toxuna bilməz. Yəni çerez olanlar hamısında eynidir. Plus buna toxuna bilməz. Qara kvadrat kletkiyə toxuna bilməz. Bu buna toxuna bilməz. Yəni heç vaxt variantda yan-yana ola bilməz. Birinci növbədə onu kənardan yazıram ki, mən A görəmsə, variantda eyni anda H görə bilmərəm. P görəmsə, K görə bilmərəm. Və T görəmsə, B görə bilmərəm. İndi birinci növbədə əsas budur. İkinci, mütləq şəkildə burada əsas qapaqların hərəkətinə fikir verməlisən. Deyəcəksən ki, mənə bu P necə gedir aya toxunur, ona görə başa düşməlisən ki, sağdan sola qapaq hərəkət eləyə bilər. Hər dəfə 90 dərəcə ilə hərəkət eləyir. H da soldan sağa hərəkət eləyir. Hər dəfə 90 dərəcə. Yəni ki, mən A-nı sol tərəfə doğru fırlatmaq istəsəm, bax bu belə düşəcək. Bu şəkildə düşəcək. Desəm ki, T-ni də T-nin üstünə fırladım. Bu şey ağzı bax belə düşəcək. Belə. Bir dənə P-nin üstünə fırlatsam, bax ağzı belə düşəcək. Eyni qaydada H. H-ı 90 dərəcə sağa fırladıram. O, bu şəkildə bir dəfə belə üfüq olur. İkincidə təbii ki, özü olacaq. Və bir də fırlatsam, yenidən bu şəkildə olacaq. Demirəm, hər bir kubu belə bir sapı qədər eləyirik. Prosta birin üzərində tam izah edirlər. Və bir dənə qaldı kubla bağlı məsələ. P-nin sağı T-dir. Amma desəm P-nin solu nədir? Həmişə ən sağdakı tərəf heç vaxt dəyişmir. Olduğu kimi gəlir ən sola düşür. Bax bu şəkildə. Desəm ki, ən soldakı bəs tərəf hara gedir? Bu da olduğu kimi gedir, ən sağa düşür. Bax bunun şəklin çək bir dənə. Ümumiyyətlə bu kubun bütün versiyalar bunlardan ibarətdir və bunlardan istifadə edib variantlar tapacağıq. Amma təbii ki, hər dəfə bu qədər 2 saat bütün qapaqları yazısı deyil axı. Yəni ona vaxt çatmaz. İndi hamısını pozuram, məcburəm. Başlayıram ilk qaydamıza. P görsənirsə K görsənə bilməz. P, K variantda yoxdur. T ilə B ola bilməz. Bax bu A bəndində T ilə B var. Səhvdir. Bir də A dedi ki, H-a toxuna bilməz. O da D-də var. Bu iki variant getdi. Qalan istiqamətlə ancaq baxsan. İstiqamət də nədir? Məsələn, C bəndində deyir ki, T-nin üstü P-yədir. Mümkün deyil. Axı, necə görsənirsə elə də olmalıdır. T-nin solu P olmalıdır. Üstü A-dır. Ona görə C də gedir. İndi B ilə Y-də əsas fərqə baxaq bir dənə. A-nın altı deməli K-ya baxır. A-nın altı nəyə baxır? Burada P-yə baxır. İndi biz bildik ki, bayaqları mən bunu 90 dərəcə çevirəndə sola doğru. Bax belə, sola doğru çevirəndə A-nın altı nəyə baxmalıdır burada? K-yə baxmalıdır. Bəs K-nın arxa tərəfi nədir burada? B-dirsə, yoxlayıram ki, doğrudan da arxa tərəfi nədir? B-dir. Yəni, necə varsa onlara fikir vermək lazımdır. Yəni, ona görə burada Y-də səhvdir, cavab B olacaq. İstəsən, bəs P-nin üstünə bəs müəllim necə düşəcək? O da bu şəkildə versəydi, qovunu düzəldim A-nı. Demək, A-nı belə versəydi, ağzı yuxarı. Bax belə. Bu artıq Y bəndi düz olacaqdı. Çünki belə olanda, bayaq dedi ki, A bu şəkildə düşür. Bir dənə 90 dərəcədə o şimdi belə olur. Bir dənə də 90 dərəcə eləyəndə, bax bu şəkildə olacaq. Yəni, məsələ odur ki, qapaqları gərək hərəkətin başa düşməlisən. İndi burada qapaq vacibdir da, çünki görünüş dəyişir. Amma 4 kimi misallarda qapağın çox da önəmi olmur. Çünki plus hər yerdə plusdur, boşluq da hər yerdə boşluqdur. İndi 4-ü də deyək. Plus görsənirsə, nə görsənə bilməz? Ağ. Ona görə C bəndi gedir, Y bəndi gedir. Sonra qara kvadratdan kletka eyni anda ola bilməz. Buna görə D gedir. Və x-dan kvadrat ola bilməz. Nə A-nı, nə B-ni çıxa bilmirəm. Yəni, iki variant arasında qaldım. Amma B bəndini, A bəndini daha doğrusu çıxa bilirəm variantdan. Çünki qara kvadratın üstü plusdur. Bax, burada diqqətli ol. Deyir, qara kvadratın üstü plusdur. Bax, burası. Və solu nədir burada? Balaca A kvadrat. Burada solu deyil axı.
Gördüğün kimi burada hardadır? Sağdadır. Ona göre sağ, sol her şey düz olmalıdır. Ona göre A bəndə nə edəcək? Gedəcək. Mənə bəzən tələbələr nə deyir? Deyir ki, bəs müəllim, kubu tərsinə çevirəndə o geri soluna düşür da. Mən də deyirəm ki, tərsinə çevirəndə hər şey çevrilir. Artıq qara kvadratın üstündə plus olmayacaq, onda da ağ olacaq. Gəl göstərim. Çevirsənsə zıbor çevirməlisən. İndi deyirlər ki, müəllim, qara kvadratın soluna düşdü da. Başa düşürəmmi? Düşdü. Bəs indi bunun üstü plus deyil axı, uje 6 plusdur. Bax belə. Ona görə kublarda mütləq anlaşılır olmalıdır. İndi, məsələn, bu sual var ha, ikinci sual. Biraz samballı sualdır. Yəni, iminli istiqamətləri səndən tələb edir. Niyə? Çünki qarşı-qarşıya heç variant çıxmır. Baxın bir dənə. Bir görsənsə 3 görsənə bilməz, bir 3 yoxdur variantdakı çıxım. 2 ilə 6 o da yoxdur. 5 ilə də o da yoxdur. Belə olanda biraz bir danda çətin sual olur ki, bir-bir variantları araşdırıb çıxartmalısan ki, niyə ola bilməz bu? Başlayaq. A bəndindən təbii ki, başlayırıq başdan. A bəndində deyir ki, 1-in üstü 2. Təbii ki, bax bu 2-ni sola çevirəndə, bax belə olacaq. Düzdür. Amma 1-in sağı nədir burada? 4-dür. Nədirsə eyni olmalıdır. 1-in sağı 5, 4 əslində soluna düşməlidir. A bəndi ona görə səhv oldu. B bəndi. Bax, özün görsən ki, 3-ün ağzı biri gedir 4-ə deyil, bir-tini. Bir-tini hara gedir? 5-ə. Amma burada 3-ün ağzı gedir 6-ya deyil, axı, mümkün deyil. Yəni ki, 4-dən 3 bir-birinə belə paralel veriblər. Başa düşüb paralel deyil. Necədir bir-birinə? Belə perpendikulyardır. Bunlar hamısı, yəni siz əslində artıq bu hissəsi özünüzdən asılıdır. Yəni mən nə qədər desəm də sağa, sola, üstə, aşağı bir fikir verməlisiniz. C bəndi niyə səhvdir? 6-ın üstü 5 təbii ki düzdür. Burada da düzdür. Amma burada gördüyünüz kimi solunda birdir burada 5'in. Burada sağında birdir. Bunu da çıxdım. C bəndinin. Y ilə D-də 2, 3, 5'dir. Bu da 2, 3, 5'dir. Amma Y bəndində səhvlik nədir? Bax, görsən 5 ilə 3 bir-birinə belə paraleldir yanıb. Amma fikir ver bura. 5 ilə 3 bir-birinə perpendikulyardır. O Y bəndi o vaxt düz olardı ki, bax bu 3 var ha, bax deyirəm. O vaxt düz olardı ki, sənə belə verərdi. Belə versəydi, artıq Y bəndi düz olacaqdı. Bir-birinə paralel, 5'in üstü də 2'dir. Ona görə bu misalda o şərti pozduğuna görə indi bax, dedim ki 3 gedir belə 5'ə dəyir və bununla bu bir-birinə perpendikulyardır. Bax bir dənə, oradan da bu bir-birinə bu şəkildə perpendikulyardır. 5'in də sağ tərəfi burada bu 2'yə gəlib düşür. Yəni ona görə bu sualın da cavabı nə olacaq? D bəndi olacaq. Burada bir dənə qəşəng bir sual var. Qəşəng bir sual. Onu deyim, sonra 5'i də deyərəm. Qəşəng bir sual nədir? Belə bir demin jurnalı var. Orada verilib bu sual. Təbii ki, əsl imtahanlıq bir sualdır. Bizə deyir ki, bir saniyə. Bizə deyir ki, müstəvi üzərində bir zər vermişəm. Və bu müəyyən qanunla hərəkət edir. Növbəti addımdan sonra zərin müstəviyə toxunan üzdən başqa üzlərindəki xalların cəmini tapın. Təbii ki, indi sual oxuyanda deyirsən, mən bu nə çətin sualdır. Müstəvi ümumiyyətlə nə deməkdir? Elə bir ki, stolun üstünə bir zər qoysun da. Yəni stolun üstündə, bax, stola zər qoyublar. Yəni ki, burada hal-hazırda tutaq ki, mənə deyir ki, müstəviyə toxunan orada hansı rəqəm var da, odur. Həmin rəqəmdən başqa digərlərin cəmini tap. İndi biz də bilməliyik ki, burada buradan bura keçəndə necə düşəcək? Yəni o stolun üstünə toxunan tərəf hansı olacaq? Qaydaya baxaq. Deyir ki, bir dəfə sağa çevirdim. Bax, 3 hara keçdi sağa? Bir dəfə deyir aşağı atdım. Və 6 düşdü aşağı. Amma bu təkrarlanmalıdır. İndi təzədən 2-ni atdı sağa. Təzədən 4'ü atdı aşağı. Yəni bir daha deyirəm. Vəziyyət belə getdi. Bir dəfə sağa, bir dəfə aşağı. Bir dəfə sağa, bir dəfə aşağı. İndi o çirək nə olmalıdır? Bir dəfə sağa getməlidir. Bəs biri sağa keçirsəm, aşağı düşən hansı rəqəm olacaq Şəbnəm? Yəni biri sağa çevirəndə oturacağı hansı rəqəm olacaq? De görüm. Səsin gəlmir Şəbnəm. Yox, gəlir, gəlir.
Yenə də biri sağa atanda aşağı düşən hansı rəqəm olacaq? Biri sağa atdıqda aşağı düşən rəqəm bircə dəqiqə mənim sağa atdıqda 2 olacaq Hadi. da. Biri sağa atırsan 2'nin yerinə. Bəs 2 də Hı? hara düşəcək? Aşağı. Bax bunlar. Aşağı. Müstəviyə toxunan o deməkdir. Yəni müstəviyə toxunan, yəni stolun üstündə zərb qoyanda 2 toxunan üz olur aşağıda. Bizə də deyir ki, həmin o toxunan rəqəmlərdən başqa zərin digər üzlərinin cəmini tap. Zərin 600 olduğuna görə digər üzləri bu olacaq. 1, 3, 4, 5, 6. Yəni bunlar hamısını toplayacağım. İndi baştan bir dənə də deyim. Bir sağa atdı, bir aşağı. Bir sağa atdı, bir aşağı. İndi mən də bir sağa atmalıyım. Sağa atanda 1 2'nin yerinə keçirsə, 2 də düşməlidir hara? Aşağıya. Yəni müstəviyə toxunan hissə 2 olacaq. Sənə deyir ki, həmin 2-dən başqa digər üzərin cəmini tap. Bir dənə də hər bir halda bunu bilin. Zərdə qarşı-qarşı üzərin cəmi həmişə 7 eləyir ha. Yəni ki, əgər sənə desək ki, bu 3'tür. Bax buradakı. Aşağıdakı nə olacaq? 4 deməlisən. Bu 1'dirsə, soldakı nə olacaq? 6 deməlisən. Nə bilim 5'dirsə, 5'in o biri tərəfi nə olacaq? 2 olacaq. Yəni zərin bütün üzərin cəmi bu şəkildə. Həmişə 7 olur. Bunu da hər bir halda indi yadında yəni, saxlayırsan. Burada bu qanun yoluyla bağlı da sual var. Onlar biraz asan suallar sayılır əslində. Bu beşinci tipli suallar. Deyir ki, eli neynədir? Yuxarı atdı. Yəni, kanun neynə? Hər dəfə neynir? Yuxarı qalxa-qalxa gedir. İndi mən də təbii ki, M-i hara atmalıyam? Yuxarıya. Yəni, M bax burada olmalıdır. O dəqiqə S-ni çıx, D-ni çıx. Bəs yaxşı. Burada əsas məsələ bax P-dir. Biz dedik ki, hər dəfə dəyişəndə görsən də o hissə 90-90 dönür. P neynədir? Bax 90 dərəcə döndü belə oldu. Bir dənə də 90 döndü. Yəni qayda qanunla P 90 dərəcə dönəcək. Bax belə düşəcək. Bu şəkildə. Və əgər onu bilsən, təbii ki, o şey A bəndə olur. Və bir dənə də bir şey deyək. Eli üstə atanda birinci itən hansı hərf oldu Şərmin? Yəni eli yuxarı qaldıranda itən hansı hərf oldu? T. Birinci itən dördüncüdə neynəməlidir həmişə? Sıxmalıdır. Bildin? Dörd dənə tərəf var da. T birinci itən hansı tərəfdirsə, fırlanıb dördüncüdə neynəməlidir o? Mütləq şəkildə çıxmalıdır. Ya ona görə qabaq hissəsi onsuz T olmalıdır. Bir də belə şeylərə fikir verməlisən ki, məsələn, qabaq hissəsi, burada K var da, bura bax nətər K qoymuşuq. Onsuz burada K var. Və yaxud el. Eli necə yaza bilirsən? El burada var da. Yəni 4 dənə tərəfə hamısı müxtəlif olmalıdır. Ona görə qabaq tərəflə onsuz P-dir. P-dir daha doğrusu. Bu da problemdir. Bizə lazımdır ki, üstü nə oldu buradan? Hər dəfə el yuxarı qalxdı, K yuxarı qalxdı, M yuxarı qalxdı. Üstü M olmalıdır. Buna da baxmırsan. Və P-nin də duruşuna fikir ver. P-nin duruşunda bax bu P ilə P necədir? Eynidir. Bil ki, eyni ola bilməz. Bunu da başa düşün də. Yəni çevirməmiş də deyə bilərsən. Çevirməmiş də bu misalı həll eləmək olar. Bu P ilə bu P eynidir. Görsən hər dəfə görünüş fərqlidir. Bax 90 belə, 90 belə başqa görünüş olmalıdır. Eyni görünüş varsa çıxırsan. Ona görə bunu götürsən. Bu kubla bağlı ümumi məlumat.